Türkiye Böyük Millet Məclisi Azərbaycana hərbi qüvvələr göndərilməsi ilə bağlı qanun layihəsini təsdiqləyib. Layihə parlamentin bugün keçirilən iclasında müzakirə olunub və qəbul edilib. İclasa Türkiye Böyük Millet Məclisinin sədr müavini, Xalqların Demokratik Partiyasından olan deputat Nemətullah Ərdoğmuş rəhbərlik edib. Xatırladaq ki, Türkiye Azərbaycana hərbi qüvvələrin göndərilməsi barədə ölkənin prezident administrasiyası qanun layihəsi hazırlayıb. Layihəyə əsasən Türkiye hərbiçiləri bir il müddətində Dağlıq Qarabağdakı Rusiya-Türkiyə Birgə Monitoring Mərkəzində fəaliyyət göstərəcəklər.